Uzun rayonu icra hakimiyyətinə müraciət edirik. Get məşğulluqdan işsizsə. Deyirəm məşğulluğa gedirəm. Məşğulluq da deyir ki, get hara deyirsən de. Rayonu şəhər, Ucar rayonu icra hakimiyyəti üzrə şəhər nümayəndəliyi var. Ora gedirik deyir ki, onsuz da sizin göndərdiyiniz bu məktublar mənim üstümə qayıdacaq. Mən də onu belə ərzib atacağım qırağa. Kanalımıza müraciət edən Ucar rayon sakini İxtiyar Həsənov bildirir ki, 3 uşaq atasıdır. Lakin çalışmadığı üçün ailəsini dolandırmaqda çətinlik çəkir. Şikayətçi əlavə edir ki, yoldaşı ilə rayonda iş tapa bilmir. Məsələ ilə bağlı Ucar rayon məşğulluq mərkəzi və digər aidiyyatı qurumlara müraciət etsələr də nəticə görmüyüblər. Vətəndaş qeyd edir ki, 15 yaşlı oğlunun görməsində problem var, amma maddi imkanı çatmadığından onu müalicə etdirə bilmir. Bununla bağlı, ünvanlı sosial yardım almaq üçün müraciət etməsinə baxmayaraq, ona çalışmadığından yardım verilməyib. Heç bir yerdə işləmirəm, heç bir yerdən dövlətdən yardım almıram. Hara bir müraciətim olub, har tərəfdən Ucar rayonu icra hakimiyyətinə, Ucar rayonu məşğulluq mərkəzə müraciət etmişəm. Mənə heç bir yerdən köməklik yoxdur. Dövlətdən ümumi sosial yardım alırdım mən. Həmən pulumu mənə gəldi, kəsildi pulum. Və ən aşağı, üçüncü övladın, kiçik övladın, 8 yaş tamam oldu, işləməlisiniz. Ayırda, ailəndə, yoldaşın özünü işləməlisiniz. Harada işləyək? Hara müraciət edək? İşləyəm, alım müraciətim var. 7 ildir mən Ucar rayon məşğulluq mərkəzində qeydiyyatlıyam. 7 ilin ərzində bu işdə mənə bir dəfə çağırıb təkib olunmayıb ki, Həsənov İxtiyar və yaxud yoldaşı bu işlə sizə təkib olunur, bu işlə gemişləyə bilərsiniz. Mənim 3 övladımdan, böyük övladıma 15 yaş olub, Ucar rayon hərbi komissarın göstərsindən hərbi müayənədən keçmək üçün Ucar rayon xəstəxanasına göndərilib. Gedib oradan, yoxlamadan keçirilib, uşağın gözləri xarabdır. Çox pis nəticə verib, göç arayında yoxlanılıb, pis nəticə verib, göndərişlə Bakı şəhərinə, Zərifə Əliyev adına göç klinikasına göndərilib, orada hərbi göndərişlə keçmək gəlir. Oradan da cavab mənfi nəticə gəlib, uşağın gözü tamam, pisar əlində, sərtlər əlindədir. Tam yararsız vəziyyətdədir uşağın gözləri. Mənə heç bir yerdən yardım, bir kömək ilə yoxdur ki, mənim bu çabası günüm bu əskəri, iki övladı əskəri oğul böyüdürəm mən. Sabah dövlətə verməyə görə. Bunun gözünün biri əldən gedir. Mən kime müraciət edim? Bilmirəm. Mən hörmətli prezidenti təqdimatə ailəm dost MMC işlər gəlib. Ucar rayonu da verilib bu işlərdən. Niyə bu işlərlə biz təmin olmuq? Nə özüm, nə yoldaşım. 7 il qeydiyyat deyil. Bir evdən 3 adam işləyir. Bir evdən elə evdən var ki 3-4 adam o işlə təmin olunur. Burada mən gedirəm. Yiyən varsa yaşayırsan, yiyən yoxdursa öldün getdin. Bu Ucar rayon icra hakimiyyəti, cənab Mənsur Məmmədovdan məktub gəlmişdi. Prezident aparatından, oradan mənə çağırıb, oradan mənə gələn məktubun cavabı verilə cavablandırıb ki, cənab Mənsur Məmmədov, belə mən bu baxılan ərzəyə görə ki, hörmətli Həsənov İxtiyar Cəmiloğlu, hörmətli Həsənov Bahar Novruz qızı, sizin iş əmək qabiliyyəti olduğunuza görə, əmək qabiliyyətli yoldaşım özümdə əmək qabiliyyətim olduğuna görə, bizi işlə təmin olunmalıyıq ki, bizə ünvanlı sosial yardım verilsin. Bəs əmək qabiliyyətim var, işlə istəyirəm. Bizə bu rayonda niyə iş verilmir? Kimə müraciət edək? Biz azından ölməliyik, kəndini götürək, boğazımızı özümüzə asaq öldürək. Bəs kimə müraciət edək biz? Övladım sabahla məskə gezir, onu mən acından öldürürəm evimdə. Niyə görə mən, niyə bu vəziyyət olunmalıdır? Niyə mənə işlə təmin olunmalıdır öyrəm? Mən havaya pul istəmirəm, mən nə qədər Heydər Əliyə fondundan mən yardımdan yiyib dolanacağım. Nə işləmirəm mən? Mən halal pulumu, əhlal əlimi qazancımı istəyirəm. Mən də işlə təmin olmamı istəyirəm. Sizə müraciət edirəm, cənab Sahil Babayev. Mənim bu məktublarım əgər cavablandırmasa, bu müraciətlərim cavablandırmasa, mən övladlarım üçün də götürüb, ailəmi götürüb gəlib, sizin idarənizin qabağında orada oturacağım. Mən sizə müraciət edirəm. Bir gün mənim övladımın 15 yaşı var. Onun gözü sağalmır. Mən sabah həmin övladı dövlətə əskər göndərməliyəm. Mən nə edir, kimən istəyim yardımı mən? Ucar rayonu icra hakimiyyətə müraciət edirik. Get məşğulluqdan işsizsə. Deyirəm məşğulluğa gedirəm. Məşğulluq da deyir ki, get hara deyirsən de. Rayonu şəhər, Ucar rayonu icra hakimiyyəti üzrə şəhər nümayəndəliyi var. Ora gedirik deyir ki, onsuz da sizin göndərdiyiniz bu məktublar mənim üstümə qayıdacaq. Mən də onu belə ərzib atacağım qırağa.
Tərzi ilə müraciət edəcəm. İnkişaf Nazirliyinlə Azərbaycan Respublikasının zəng gəlib. Bəs yoldaşın özünü şəxsiyyət vərəqəsini özünüzü göndərin bizə. Biz baxılacaq işə. Burada məşğulluq mərkəzindən çağırıblar bizə. Ərzəm gəlib çıxıb bunların üstünə ki, burada nə isə hallandırmışsınız siz. Nə isə şikayətinizi geri götürün. Sizə işlə təmin edəcək. Hansı işlə mənə təmin etsin? Niyə mənim yaxınlığımda 2 dənə məktəb var? Hərbi komissarlıq var. Mənim 3-cü gündə cənab nazir 1000 manat, 1500 manat pulum olsa, 2000 manat pulum olsa ucarda, mən işə girə bilərəm. Burada iş pullandı. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edir. O, rayonda baş verən özbaşınalıqların aradan qaldırılmasını, övladının gözlərinin müalicə olunmasını və onların işlə təmin olunmasını xahiş edir. Cənab prezident, sizə müraciət edirəm. Hörmətli İlham Əliyev, hörmətli Mehriban xanım Əliyeva, sizə müraciət edirəm. Bizim burada şikayətlərimizə, ərizələrimizə Ucar rayonunda heç bir təşkilat, heç bir Ucar rayonu hakimiyyəti rəhbərliyi heç biri baxılmır. Çox pis vəziyyətdəyik biz. Həddən artıq. Mən qapılarda gedib pəhlə işləmişəm. Mən nə müdür vəzifəsində işləmirəm, nəsə. Sadə bir prezidentin göndərdiyi bir işləri mənim ailəmə verə bilmir Ucar rayonundan. Mənim pulum yoxdur deyənə mən acından ölməliyəm. Mən iş istəyirəm sizdən, cənab Sahil Babayev. Mən ünvanlı sosial yardımımı istəyirəm. Mənim uşağımın gözləri xarabdır, mənə kömək eləməyiniz istəyirəm. Məni xahiş edirəm.